Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi Azərbaycanın bütövlüyü uğrunda şəhid olanların ailələrinə və qazi statusu almış hərbiçilərə veriləcək təqaüdlərin məbləğini açıqlayıb. Nazirliyin Sosial Təminat Siyasəti Şöbəsinin müdiri Babək Hüseynov bildirib ki, Azərbaycanın ərazi bütövlüyü uğrunda şəhid və qazi statusu almış hərbiçilər üçün psixoloji və maddi güzəşlərin tətbiqi nəzərdə tutulur. Şəhid və qazi ailələri üçün yardım təqaüdü formasında olacaq. Bəxtiyar Hüseynov əlavə edib ki, şəhid ailəsi üçün təqaüdlərin məbləği 300 manat. Müharibə səbəbindən əlilliyi olan şəxslər üçün təqaüdlər məbləği 1-ci, 2-ci və 3-cü dərəcəyə uyğun olaraq 250, 230 və 210 manat müəyyən edilib. Onun sözlərinə görə, Nazirliyin tərkibində psixoloji dəstək mərkəzi də fəaliyyətə başlayıb. Bu dəstək müharibə zonasındakı vətəndaşlar, müharibə iştirakçıları, şəhid ailələrinin üzvləri və yaralanmış vətəndaşlar üçün dövlət hesabına təmin ediləcək. Bununla əlaqədar Sosial Xidmət Agentliyi tərəfindən qaynar xətt yaradılıb.